Azərbaycan Respublikasının Gənclər Fondu və Adam Universitetinin birgə təşkilatçılığı ilə bizi minalardan xilas edin. Free Us From Lead Mines adlı beynəlxalq gənclər konferansı keçirilib. Konferansın əsas mövzusu işğaldan azad edilmiş ərazilərdə Ermənistan tərəfindən yerləşdirilmiş minalara dair xəritələrin bugünə qədər Azərbaycana təqdim edilməməsi olub və bunun davamlı olaraq insan tələfatına səbəb olması göstərilib. Dərmi masa formatında keçirilən konferansda çıxış edən Adam Universitetinin prorektoru Fariz İsmailzadə, Gənclər Fondunun icraçı direktoru Fərid Cəfarov, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi və ANAMA təşkilatının nümayəndələri nitqlərində Azərbaycanın beynəlxalq səviyyədə hərbi cinayət kimi qəbul edilən mina xəritələrini Azərbaycana təhvil verməkdən imtina etməsini pisləyərək, bunun gələcək təhlükəsizlik və iki qonşu ölkənin dinc şəkildə yaşamasına əngəl olmasını müzakirə ediblər. Ermənistana minalanmış ərazilərin xəritələrinin tez müddətdə Azərbaycana təqdim edilməsi ilə bağlı əlavə deməli təzyiqin göstərilməsi, eyni zamanda bu məsələnin beynəlxalq ictimaiyyətdə regiondakı təhlükəsizliyi, xüsusilə də məcburi köçkünlərin öz regionlarına, öz ana vətənlərinə qaytarılması üçün bir təhdid olduğunu, eyni zamanda orada həyata keçirilən yenidə qurma işləri üçün də böyük bir təhlükə olduğunu diqqətə çatdırmaq və ümumilikdə regionda təhlükəsizliyin davamlı sülhün təmin edilməsi baxımından bu xəritələrin, bu məlumatların qısa müddətdə Azərbaycan tərəfinə ötürülməsinin vacibliyini qeyd etməkdir. Həmçinin tədbirdə iştirak edən tanınmış sosial bloger Adnan Hüseyn çıxışında post-münaqişə dövründə sosial şəbəkələrdə Azərbaycanın haqq səsini beynəlxalq ictimaiyyətə çatdırmaqda fəal olmağın vacibliyini vurğulayıb. Bu konferansda müzakirə etdiyimiz kimi gənclər öz oxuduqları, misal üçün, universitetlərdə tədbirlər keçirməli, o tədbirlərdə Azərbaycan həqiqətlərini çatdırmalıdırlar. Bundan əlavə, yaşadıqları ölkənin parlamentlərinə və digər dövlət qurumlarına məktublar yazılmalı, imzalar toplanmalıdır. Yəni ki, yaşadıqları ölkədə Azərbaycan mövqeyini və Azərbaycan həqiqətlərini qoruyub, yaşadıqları ölkənin icmalarına çatdırmalıdır. Azərbaycanın aparıcı gənclər təşkilatları, beynəlxalq gənclər təşkilatlarının yeni nümayəndələri və xarici ölkələrin bir sıra gənclər təşkilatlarının nümayəndələrinin də iştirak etdiyi konfransda Azərbaycan gəncləri adına beynəlxalq təşkilatlara Ermənistanın regionda sülhə əngəl törədən əməllərinin çəkilməsi və minalanmış ərazilərin xəritələrinin təqdim edilməsinə dair çağırışlar edilib.